heç əlimə nə kağız vermədilər ki, səni bir illik, beş illik, on illik, nə bilim, ömürlük, ya nəsə, yəni, amma orada açıq şəkildə mənə, həmin o məni ilk götürdükləri gecə açıq şəkildə deyildi ki, sənə çox lazım idi, yəni xanımın namizədliyini vermək, mən bunu işlətməyə məcburam. Çünki, bilsəm, sıravi insanların bu cür danışmaqları artıq mənə o qədər yer gəlirdi. Əlimdə imkanım olsaydı, bəlkə həmin anda öldürərdim. 2013-cü il prezident seçkilərində Demokratik Azərbaycan Dünyası Partiyası Mehriban Əliyevanın namizədliyini irəli sürür. Elə bu təşəbbüsdən çox keçmir ki, bu ideyanı dəstəkləyən partiyanın sədr müavini Sevda Qələndərova ölkədən deport olunur. Və mənə təklif də oldu ki, sən bəlkə bir şansın var. Sən 26-cında qurultayını keçirdirsən, keçirilən qurultayda biz yanlış elədik, biz səhv addım atdıq, yəni xanımın namizədliyini verdik, bu sözü geri götürməlisən. Bu səhvini etiraf eləyirsən, sənə toxunulmur və bundan sonra da yəni, siyasi fəaliyyətində olmur. Və orada da dedim mən bunu bilə-bilə ki, bu addım atmışam, mən burada öldürə də bilərəm, tutula da, boş yerdən nəsə bir ləkə yıxılıb, tutula da bilərəm və şərlənə də bilərəm, qadın adıma ləkə də gətirdirə bilərsiniz. Siz istədiyinizi eləyə bilərsiniz. Amma dedim, mən bu şeyi, yəni, verdiyimi geri götürməyəcəm də, yəni ki, belə bir şey olmayacaq, elə mənə nə ziyan vuracaqsınızsa da mənə ziyan vuracaqsınız. Sonuçta da məni sürgün elədilər. Heç nə kağız verdilər ki, sən deport oldun, nə bir kəlmə. Heç bir sənət verilmədi, heç bir əsas da gətirilmədi. Məni qaranlıqda, düzdür, oğlum, həmin anda oğlumu ayırdılar, oğlumu şəhərdə qoydular. Məni qaranlıqda gecə saat 12-1-ə işləmiş, məni qırmızı körpüdən kimsə ilə də əlaqə saxlamağa da imkan vermədilər. Qırmızı körpüdən keçirtdilər tam sonu etaba qədər. Mən orada üstümdə... Hətta demək olar ki, üstümdə pul, para da olmadan həyəcan içində, həyatımda birinci dəfə idi ki, mən kiməsə gedib taksiyə xahiş edirəm ki, məni, məsələn, bu adresi aparın. Yəni, pul yox, üstümdə bir şey yox. Sevda xanım deyir ki, 2014-cü ildə Azərbaycana qayıtmaq istərkən sərhəddə onu saxlayırlar. Səbəbini öyrənməyə çalışarkən isə ona əslində heç bir səbəbin olmadığını problemi Daxil İşlər Nazirliyi vasitəsilə aydınlaşdırmağa məsləhət görürlər. Sevda xanım deyir ki, artıq 4 ildir ki, sürgün həyatı yaşayır. Açığı deyim sizə ki, mən gömrüyə getdim, gömrükdə keçmək istədim. Bu oldu 2014-2015-ci illərdə. Keçmək istədim, oradan yoldaş vardı ki, məsələn, pis münasibət bəsləmədilər, yalan deyərəm. Amma mən ona dedim ki, mənə bir açıqlama ver, heç olmasa sizsə də bir açıqlama verin ki, mən neçə illik ya deport olmuşam, ya da mənim nədir? Orada səbəb nədir? Bildiyimə görə, deport olanların hər birisinin orada internet səhvəsində səbəb göstərilir. Mən cib oğurluq eləmişəm, adam öldürmüşəm. Nə iş görmüşəm ki, yəni ki, beləncə. Bununla bağlı da o yoldaş da mənə dedi ki, sizin adınızın altında heç bir səbəb yoxdur. Sadəcə olaraq qırmızıdır. Əgər imkan varsa da deyin, daxil işlərdən sizin o qırmızını götürsünlər. Hətta yoldaşım belə getdi miqrasiya. Orada demişlər ki, burada tərtəmizdir. Yəni ki, heç bir şey yoxdur. Yəni ki, yoldaşım getmişdi ki, mən müharibə veteraniyəm. Mənim ailəm niyə? Biz axı, biz başqa, yəni müxalifət fikri deyilik dövlətdə. Yoldaşım, yəni bu qədər beləncə, iqtidar yönlü partiyada vətən üçün döyüşü. Özüm döyüşdə olmuşam, 6 il dəfələrlə yaralanmışam. Bu nədir? O deyib ki, bizdə yoxdur, qırmızı yoxdur, yolu açıqdır. Hətta cəriməsi belə yoxdur orada. Mən bilə bilmirəm ki, kim qoyub o qırmızı stopu, nə üçün qoyublar, nə təbii qoyublar. Hələ də bilinmir. Amma bir dənə gömrükdə deyirəm sizə ki, dedim ki, yəni mənim adıma nə qoyulub ki orada? O da dedi ki, sizin adınızın altı boşluqdur, heç bir şey yazılmayıb burada. Bax, bugün mən, görürsən, baxmayaraq ki, mən 4 ildir ki, sürgün həyat yaşayıram. Həqiqətən çox ağır anlar yaşadım. Hətta mənim, onu da vurğulayım ki, 4 nəvəm var, 4 Azərbaycan vətəndaşı, gəlinim Azərbaycan vətəndaşı, kürəkən Azərbaycan vətəndaşı. Yəni ki, bunlar hamısı, mən 2 nəvəm orta məktəbə gedir. Mən həsrət qalmışam öz körpələrimi, öz nəvələrimi, öz evlatlarıma. Mənim hər gün öz oğlumla, qızımla danışıram, nəvələrimlə danışıram. Mənim körpələrim Allaha dua edir ki, haçan biz nənəmizə qovuşacaq. Yəni, təsəvvür eləyin. Yəni, bunlar hamısı bir yana. Mən sürgün həyat, ev dustaqlığı, mən bu evdən bayra çıxa bilmirdim. Amma mən bugün artıq fərəhlaşmışam. Və bugünkü günü onu demək istəyirəm ki, öncə Prezidentimiz İlham Əliyev cənablarına öz təşəkkürümü bildirirəm. Tək öz adımdan yox.
həm bu borçalı adından, həm də ki Azərbaycanda mənim fəaliyyətdə olduğum Demokratik Azərbaycan Dünyası Partiyasının yəni o köhnə qurum deyilən bir şəxslər var ki, hal-hazırda onlar hamısı Mehriban xanımın adına o partiyaya yığılmışlar və az da üzvümüz yox idi. 120 minə 170 minə qalxdı Mehriban xanımın adı çəkilən dövrdə, çünki istəyənlərin sayı hesabına. Prezidentimizə öz təşəkkürümü bildirirəm və Demokratik Azərbaycan Dünyası Partiyası adından da. Mehriban xanım həqiqətən də layiq idi birinci vitse prezident olmasına. Bugün o qədər sevincliyəm ki, yəni bir daha özüm özümə əminəm. Hətta bilirsiniz Bakıdan nə qədər dadapəçilərdən mənə zəng vurub gözün aydın təbrik eləyirik. Yəni ki sözümüz yəni havada qalmadı, boşda qalmadı. Sağ olsun prezidentimiz. Yəni ki xanıma bu mövqeyi, bu vəzifəni xanımıza təqdim elədi. Yəni bu bizim üçün mənim üçün şəxsən baxmayaraq ki mən burada bu gün mənim əhval-ruhiyyəm bəlkə də o çəpkidən düzəldi. Yoxsa mən elə bir ki özümü öldürmək dərəcəsində belə olmuşam. Prezidentimiz sağ olsun, Mehriban xanımı o vəzifəyə, o dəyərli birinci vitse prezident vəzifəsinə təyin etdiyi üçün mən ürək açıqlığından, yəni ki, müraciət edirəm, xahiş edirəm. Çox xahiş edirəm prezidentimizdən, çox xahiş edirəm Mehriban xanımdan və bu müraciəti görən insanlardan çox xahiş edirəm ki, mənim keçməyimə, mənim Azərbaycana qayıtmağıma, nəvələrimə qovuşmağıma mənə köməklik etsinlər.